Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Vətən müharibəsindən xüsusi kadrlar yayımlanıb. Kadrlar ilk dəfə olaraq belə-belə işlər kanalında təqdim edilib. Müharibəni addım-addım lentə alan igid hərbçilərimizi tarixə həkk edən operator və jurnalistlər real kadrlar əsasında hazırlanan sənədli filmdə yer alıb. Onlar müharibənin ilk günündən gecə-gündüz demədən ermənilərin atdığı kasetli bombaların altında əsgərlərimizlə çiyin-çiyinə öz vəzifə borclarını yerinə yetiriblər. Bu qəhrəmanlarımız sayəsində düşmənin məhv edilməsini görmüşük Azərbaycan ordusunun sənədli və tədris filmləri mərkəzinin əməkdaşları ilə bağlı çəkilən filmi təqdim edirik. Allah qorusun Azərbaycana, amin.